12-ci fəsil. Rasulullah sallallahu aleyhi ve sellemin üzüyü barədə varid olanlar. 87-ci hədis. Ənəs ibn Məlik radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellemin üzüyü gümüşdən idi. Onun qaşı Həbəşistan əqiqindən idi. Bu hədisi Buxari, Müslim, Əbu Davud, Tirmizi, Nəsai, İbn Məcə və Əhməd rəvayət etmişdir. Bu hədis gümüş üzük geyməyin mübah olduğuna dəlalət edir. Və yeri gəlmişkən qeyd edək ki, kişilərə qızıl üzük geyinmək haramdır. Həqiq, müxtəlif rənglərə çalan laylardan ibarət olan, qiymətli daş kimi müxtəlif bəzək şeyləri hazırlanmasında istifadə edilən bərk mineraldır. Ehtimal olunur ki, üzüyün qaşı yox, özü Həbəş üzüklərinə bənzəyirdi. Burada ərəbcə deyilir və kənə fassuhu həbəşiyyən. Bu da iki mənanı ehtimal edir özündə. Ya qaşın özü Həbəşistandan gətirilmişdi, ya da üzük Həbəşistan üzükləri formasında hazırlanmışdı. 88-ci hədis. İbn-i Ömər radiyallahu anhına rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm özü üçün gümüşdən üzük düzəltdirdi. O, bu üzüklə məktubları möhürləyər və onu barmağına taxmazdı. Əbu İsa Tirmizi demişdir. Əbu Bişrin adı Cəfər İbni Əbu Vəhşiyyədir. Bu hədisi Əhməd rəvayət etmişdir. Muhammed Nasiruddin Albani Müxtəsər Əş-Şəmail əsərində demişdir. Bu hədisin mətnindəki və onun barmağına taxmazdı sözü zəif, qalan hissəsi isə səhidir. 89-cu hədis. Ənəs ibn Malik radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin üzüyü gümüşdən idi. Həmçinin qaşı da gümüşdən idi. Bu hədisi Buxari, Əbu Davud, Tirmizi, Nəsai və Əhməd rəvayət etmişdir. İbn-i Həcər, rəhməhullah, bu hədisi izah edərkən demişdir. Bu rəvayət digər rəvayətə qarşı Həbəşistan əqiqindən idi hədisinə zidd deyil. Ehtimal edilir ki, Peyğəmbər s.ə.v-in iki üzüyü var imiş. Biri qarşı Həbəşistan əqiqindən, yaxud daşından, yaxud da ağaç parçasından olan üzüyü, çünki bütün bu qaşlar Həbəşistan diyarından gəlirdi. Və ehtimal edilir ki, bu üzüyün zahiri görünüşü, yaxud üzərindəki nəqşləri görünüşsə Həbəşistan üzüyünə bənziyirdi. 90-cı hədis. Ənəs ibn Məlik radiyallahu anh rəvayət edir ki, Rasulullah s.a.v. əcəmlərə məktub yazmaq istədikdə ona Əzəm hökumdarları yalnız üzərində möhür olan məktubları qəbul edirlər, deyildi. Beləliklə də Rasulullah sallallahu aleyhi ve sellem üçün gümüşdən üzük düzəltdilər. Bu üzüyün Peyğəmbər sallallahu aleyhi ve sellemin əlində iz qoymuş ağlığı hələ də gözlərim önündədir. Bu hədisi Buxari, Müslim, Əbu Davud, Tirmizi, Nəsai və Əhməd rəvayət etmişdir. Keçmişdə ərəb olmayan xalqlara və onların nümayəndələrinə əcəm deyildilər. Burada əcəmlər deyildikdə onların hökumdarları nəzərdə tutulur. Mübarək Furi Tuhfətül Əhvazi əsərində demişdir. İbn-i Həcər belə demişdir. Əbul-Fəth Əli-Yəmuri demişdir. Bəziləri Rasulullah sallallahu aleyhi və səlləmin bu üzüyü hicrətin 7-ci ilində, bəziləri 6-cı ilində, bəziləri də 6-cı ilin axırında və 7-ci ilin əvvəlində düzəltdirdiyini demişdir. Belə ki, o, bu üzüyü əzəm hökumdarlarına məktub yazmaq istədiyi zaman düzəltdirmişdir. Bu məktubları da o, hicrətin 6-cı ilinin Zilqədə ayında Məkkə müşrikləri ilə sülh bağladıqdan, sonra 7-ci ilin Zilhiccə ayında Mədinəyə qayıtdıqdan sonra yazmış
və hicrətin 7-ci ilində Məhərrəm ayında öz elçilərini həmin hökmdarların yanına göndərmişdir. O üzüyü də həmin vaxt o məktubları yazmamışdan əvvəl düzətmişdir. Bu hədisdən Peyğəmbər s.ə.v. nə üçün gümüş üzük düzətdirməyinin səbəbi aydın olur. Onu gözəllik üçün, özünü göstərmək üçün və ya sünn nədir deyə düzətməmişdir. Səbəbi var idi. Ənəs ibn Məlik o üzüyün ağlığının Peyğəmbər s.ə.v. barmağında gördüyünü xəbər verir. Bu dəlildir ki, Peyğəmbər s.ə.v. həmin üzüyü barmağına geyərmiş. Lakin qeyd etmək lazımdır ki, o bunu sünnə olduğunu bəyan etmək üçün deyil, sadəcə möhür vurmaq üçün gəzdirərdi. 91-ci hədis. Ənəs ibn Malik radiyallahu anh demişdir, Rasulullah s.ə.v-in üzüyünün nəqşi belə idi. Bir sətirdə Muhammed, o biri sətirdə Rəsul və digər sətirdə Allah sözü həkk edilmişdi. Bu hədisi Buxari və Tirmizi rəvayət etmişdir. Rasulullah s.ə.v-in üzüyünün, yəni Peyğəmbər s.ə.v-in üzüyünün üstündəki qaşa və ya gümüşə Muhammed, Rasul və Allah kəlmələri həkk edilmişdir. Bəzi alimlər bu kəlmələrin Allah sözündən başlayaraq alt-alta yazıldığını, lakin əksəriyyət tərsinə əvvəlcə Muhammed, sonra Rasul, sonra Allah sözü həkk edildiyini demişlər. Başqa rəvayətdə Ənəs ibn Malik radiyallahu anh demişdir. Peyğəmbər s.ə.v özünə gümüşdən üzük düzəltdirdi və üstünə Muhammedur Rasulullah sözünü yazdırdı. Sonra da belə buyurdu. Mən gümüşdən üzük düzəltdirib üstünə Muhammedur Rasulullah sözünü yazdırmışam. Odur ki, heç kəs öz üzüyünün üstünə belə bir yazı yazdırmasın. Hədisi Buxari rəvayət edib. 92-ci hədis. Ənəs ibn Malik radiyallahu anh rəvayət edir ki, Peyğəmbər s.ə.v Xosrova, Qeysərə və Nəcaşiyə məktub yazmaq istədikdə ona onlar yalnız üzərində möhür olan məktubları qəbul edirlər deyildi. Beləliklə də Rasulullah sallallahu aleyhi ve sellem üçün qaşı da gümüşdən olan bir üzük hazırlandı. Onun üzərinə Muhammedur Rasulullah sözü həkk edilmişdi. Bu hədisi Müslim rəvayət etmişdir. 93-cü hədis. Ənəs ibn Malik radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ayaq yoluna girdikdə üzüyünü barmağından çıxarardı. Abu Davud rahimehullah bu hədisin münkər hədis olduğunu, Muhammed Nasiruddin Albani də Muxtasar-ı Şəmail əsərində onun zəif hədis olduğunu demişdir. 94-cü hədis. İbn Umar radiyallahu anhına demişdir. Rasulullah sallallahu aleyhi ve sellem özünə gümüş üzük düzəltdirdi və vəfat edənə də bu üzükdən istifadə etdi. Ondan sonra Abu Bakr, sonra Ömər, sonra da Osman bu üzükdən istifadə etdilər. Nəhayət, bu üzük əris quyusuna düşdü. Onun üzərinə Muhammedur Rasulullah sözü həkk edilmişdi. Bu hədisi Buxari, Müslim, Abu Davud, Nəsai və Əhməd rəvayət etmişdir. Burada istifadə etdi deyildikdə, həmin üzüyü barmağına geymək və məktublara onunla möhür vurmaq nəzərdə tutulur. Əris quyusu Mədinədə Quba məscidinin yaxınlığında yerləşən bir quyudur. Ənəs ibn Malik radiyallahu anh demişdir, Peyğəmbər s.ə.v-in üzüyü əvvəlcə özündə idi. O vəfat etdikdən sonra Abu Bakr, Abu Bakrdan sonra da Ömər bu üzüyü geydilər. Nəhayət, bu üzüyü Osmanda ikən o, gəlib əris quyusunun başında oturdu.
və üzüyü barmağından çıxardıb o üz bu üzə çevirərkən üzüyü quyuya düşdü. Biz Osmanla birgə 3 gün üzüyü quyuda axtardıq, lakin onu tapa bilmədik. Hədisi Buxari rivayət edir.